Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsulu əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Vəziyyəti başa saldım. Dedim ki, mənim nəvəm az qalıb yıxılsın. 5-ci mərtəbədən heç Allah göstərməsin, tikəsə ələ gəlməz. Akademik Topçubaşov küçəsi 21-də yaşayan Ağayev Zakir binalarının qəzalı vəziyyətdə olmasından icra hakimiyyətinin isə buna biganə münasibətindən şikayətçidir. Şikayətçi həyatlarının təhlükədə olduğunu deyir. 2019-cu ildə icra başçısının müavininin yanında oldum, hansı ki icra başçısının qəbulunu yaldırılmışdım. Qəbul elədilər. Vəziyyəti başa saldım, dedim ki, mənim nəvəm az qalıb yıxılsın. 5-ci mərtəbədən, heç Allah göstərməsin, tikəsə ələ gəlməz. Bu da deyir, yox olmaz. Deyirəm, niyə olmaz? Səndən qabaq ki, icazı verir, o verib, bilmirəm necə verib, mən icazı vermirəm, mavin deyir. No, da belə də qaldı. Bax, indi sizə göstərəcəm ki, bir binanın avariyinə vəziyyəti düşməyi və bu üçün ekspertizi gələndə birinci pelikanlara baxır. Baxın, əgər pelikan çart deyirsə, bu çox qorxulu bir vəziyyətdir. Bütün pelikanlar çartdaq, çartdaqdır. Görürsünüz, çartdaq görürsünüz. Bizim bina ilə bu balkon binasını yapışdırıblar bir-birinə. Hansı ki, bu bina buna dəxlisi yoxdur. Ve bunlar böyle bir vəziyyət yaradıblar. 2019-cu ilin əvvəlindən bir ərzi yazmışam. Ərzəm 2 ay qaldı orada icra hakimiyyətində. 2 aydan sonra göndərdilər göyə ki, ərazi şeyinə. O da elə bir cavab yazıb ki, başa düşmədim. İkinci dəfə 2019-cu ilin 3-cü ya 4-cü ayında ərzə ilə müraciət elədim. Bugünəcən 1 il, 7-8 aydır mənə cavab vermirlər.